Varlı olsaydım, bütün pulumu Azərbaycanda rəqsin inkişafına qoyardım. Varlı olsaydım, Afrikada, Suriyada olan az və xəstə uşaqlara yardım edərdim. Varlı olsaydım, Messi Neftçi klubuna transfer edərdim. Varlı olsaydım, kimsəsiz kasıb uşaqları sevindirərdim. Çünki bu həyatda kimlərsə sevindirmək mənim üçün böyük bir xoşbəxtlik olardı. Mənim sevincim elə insanların sevincindən asılıdır. Mən varlı olsaydım, bu qızı 100% tutardım. Varlı olsaydım, kredit borcu olanların borcunu bağlayardım. Varlı olsaydım, övlətləri tərəfindən qocalar evinə qoyulan bütün yaşlıları öz evimdə saxlayardım.